Çünki məzuniyyətdəyim və çəkisi vaxtım çoxdur. Düşünürüm ki, kontent də çox olar bu həftə ki olmasa. Səhərdən bu qızmar günəşin altında özümün əridiyim, yəqin ki, siz sevirsiniz. Bəs neyinirəm mən bu havada? Əlbəttə ki, banka gedirəm. Yəni, bu havada heç bir insan, yəni heç bir vacib işi yoxsa, təbii ki, çölə çıxmaz. Yəni, bu nə havadır? Bu havada ya dənizdə olmasa, ya da ki, işdə qapalı yerdə. Məzuniyyətimdən çalışacağım bolluca. Faydalanım heç olmasa. Ölkədən çıxmaq alınmadı. Şəhərdən çıxmaq görüm heç olmasa alınacaq yoxsa yox. Ümid edirəm alınır və biraz da olsa heç olmasa sakit. Ümid edə biraz incələ bilərəm. Bu qədər hələlik. Söhbət haradan gedir? Bu yaşıl bazardır, söyle. Bu yaşıl bazardır. O birisi Şərq bazarı idi. Hansı ki getmişdi orada restoranına baxmağa. Heç bir şey yox idi orada, heç bir şey. Yox idi, yox idi. Ancaq baha-baha qoyublar bir-iki dənə şeyləri və salam. Başqa da heç nə qoymuyor. Biz indi ara gedir, biz indi meyvələri yumağa gedirik. Çünki Aynurun ürəyi aldığı meyvələri yemək istədi. Heç nə var. Oy, pendir acıyalı, pendir İki daş arasında Allah'ım. Ey yazı bir de taşı. Təzə içərisində doğrudan yoxdur da tumu. Mən dedim. Alma almaya bənzər deyil. Hə, o mahnısıdır. Amma bu tumu olana da oradan oxşamıram. Onu deyirəm, açacaqsan içindən tum çıxmayacaq kinodakı kimi. Qaraçə, hər kəsə salam uşaqlar. Ümid edirəm. İşləriniz, gücləriniz əla gedir, normal gedir, əla dedirsən, normal olsun. Şək bazarının içərisində heç bir şey çəkmədim. Toyluğundan çəkmədim, yadımdan çıxdı düzü desəm. Amma çıxandan sonra getdi yaşıl bazara və orada meyvələri görüb yadıma çıxdı ki, aynı yerdə nəsə çəkməyəm. Şək bazarına biz nəyə görə gedmişdik? Çünki orada Ecazın bir filialı açılıb, balaca bir korner kimi bir yer idi. Getdiyi baxaq, Aynurun bir-iki materiala ehtiyacı var idi. Qaqraz dedik, elə gelib oradan götürmək olardı. Əgər orada olsaydı, orada yox idi heç nə. Başa düşmədim, çox elementar şeylər yox idi əslində. Adi A3 formatda kağız, bir-iki
mexaniki karandaş, yəni mexanik gələn. Bunların heç biri yox idi, baxmayaraq ki, Ecaz özü yəni rəsim dükkanında orada olmayıb, harda olacaq. Nə bilim. Normalde yerleşen dükkanları yani büyüktü ve orada her şey tapılır. Düşünmürüm ki yani ülkede resim meyli olan azdır veya da resim azdır. Hayır yani ona göre de bence kifayet kadar mağazamız azdır. Cemi 2-3 denedi ve orada da bilirsiniz necədir. Seçim çok balacadır yani dehşet balacadır. Sen hiç ne arasında seçebilirim, senin ne varsa onu götürüp hiç oynamış demeye mecbursan. Halbuki yani o kadar güzel dünyada artık resim materyalları var ki. Ona göre böyle biraz çekebilirim insanlar. Sonra ne diyeceğim? Sonra ha girdi oraya yani böyle ne bileyim çok yani ki de. Sonra getdi yaşıl bazara, orada ilə geçen meyveler dizilmişdi. Ama baha idi, məncə normal bazarlardan daha çox, yəni daha yüksək qiymətdə qoymuşdu bütün məhsullar. Sağ ol. Paka. Bu belə qaldı bu. Basmalıyam.